Gələn həftə incəlsin, yola giriş yoxdur oradan, bura gəlin. Ələz! Ələz məndir! Qohum kim var axı orada? Biraz da insafımız olsun da, heç olmasa buraxın. Bir dənə mən gedim. Əvvəl tez gələydik. Çağıracaqlar, narahat olmayın. Siz çağıracaqlar. Gözlüyün xanım, gözlüyün çağıracaqlar. Məhkəmə gedir. Olmazsa gözlüyün, dərmək onu gözlüyün. Məhkəmə gözlüyün. Özür tutun vəkili. Onu hakimdən soruşarsın. Proses niyə qapalı? Onu hakimdən sor. Yox, məndən yox. Hakim oradan da deyir, "Çəni qapı açıla hakimdən soruşum da." Qurandan sonra gəl cavab verərsən. Nədir? Təzənə məndə qusaran sonra nəyə gedir? Şikayəti verərsən. Proses nə əsasla qapalı gedir onu bizə eləsinlər də. O hakim səlahiyyətinə aiddir. Mənim səlahiyyətim yox. Hakim səlahiyyətini vaiddən səlahiyyət elə onun. Gedib necə məhkəmə buraxmırlar ki məhkəməyə? Yox, acıq reklam deyir. Gördünüz deyir. Buna əlavə şərt lazım deyir ki, bu cür adamla nə cür danışmaq? Necə gördünüz də bu adamın mədəniyyətini, qabiliyyətini? Heç olsa sizdən yoxdur burada görəsiniz. Məhkəmə ilə bağlı. Yəni məhkəmə bildiniz, nəticəni bildiniz. Dünən baş verən bir hadisədən sonra bu inzibati aynada həbs elədilər. Mən bilmirəm, mən heç proseslərdən elə dünəndən bugünə müəyyən orada danışıqlar oldu, hər halda insanın düşkü başqa şeylə gəlmişdir. Məruzə elədilər, bir neçə dəfə hiss elədim ki, protokol dəyişdi. Ondan sonra da burada gəldik məhkəmə iclasına, həmin o polislər də gəldi ki, dünənki proses tamam, bu yollarla bağlı bilirsiniz mən neçə aydır bu dəfələrlə bu məsələləri vuruluyuram. Yol kəsildi, aləm qarışdı, belə oldu, belə oldu. Hamınız bilirsiniz. Canlı yayında bunları vermişim. Mən də dünən gələndə eyni qaydada maşın saxladım. Uşaqları hazırlığa aparmalıydım, çox tələsirdim. Dedim, bu xarabanı niyə bağlayıb, kim bağlayıb, nətər bağlayıb. Hər gün bilirsiniz də, bu bir qəri yolu bir faciət. 24-ü gəlib keçsəydi. Bu prezident gəlib ziyarət edib keçsəydi, biz də biraz rahatlayardık. Bu məsələ ilə bağlı normal da gedirdi. Yəni polislər də normal davrandılar. Mənim də biz abadlıq işləri aparırıq. Dedim, məşə abadlıq işləri aparırıq, biz ölməliyim burada. Millət 6-8-10 kilometr yolu piyada gedir. Bununla bağlı elə birdən bir dənə bu, indi onu bayaq məhkəmələ neçə dəfə dedim, bu qırmızı kurtqalı, qırmızı sifətli bir adam çıxdı. Elə bir, iri yarıda bir adam idi, əllər də cibində. Belə danışıqdı, sən niyə belə danışsan, dedim sən kimsən, dedi sən kimsən, dedim sən kimsən, nəsə. Əlini cibindən çıxartmadan o ya icra hakimiyyətinin işçisi idi, ya da bilmirəm, nəsə, dedilər nəqliyyatın ola bilər işçisi olsun. Polislərə deyir ki, məşğul oldu. Ondan sonra polislər dəyişdilər, təbii ki, ağır sözlər dedilər mənə, mən də
dedim ona dedim, o mənə dedim, mən ona dedim. Və belə bir gərginləşmədə mənə gətirdilər 4-cü polis bölməsinə. Və baş verən hadisələr də bu günə qədər gəldi. İndi də məhkəmə zalında onlar da gəlmişdi. Hə, o dəfələrlə hörmətli hakim yəqin sizi də ora dəvət eləməklə onu dəfələrlə vurğulamaq istəyirdi ki, əvəz Zeynalı üzr istədi, əvəz Zeynalı üzr istədi. Hər halda buraxılmaq üçün bir əsas görünür lazım imiş. Amma təbii ki, mən orada da dedim əgər bu bütün bu polis işçilərinin hamısı. Bunları deməli 24 saat gecələri, gündüzləri yoxdur. Elə onların hamısı da dedim. Dedim qardaş, əgər mənim ümumi dediyim söz, əsəbi şəkildə deyirəm ki, bu xarabanı niyə bağlayırsınız hər gün? Düz deyirəm da, 10 kilometr niyə millət yol getməlidir? İndi yaxşı, mənim bu xarabanı niyə bağlayırsınız deməyim? Əgər kiməsə özünə götürübsə və mənim sözlərimi kimsə özünə götürübsə, mən nə polisləri, nə digərlərini heç kim təhqir eləmək istəmirəm. Bax, mən problemin üstündə gedən adamım. Dedim, mən təkcə sizdən yox, hər kəsdən. Kim narahatçılıq görüb, kim narahat olub, kim o sözü üstündə götürüb, bizi haqlıq edə bilər. Bundan da onlara da dedilər, onlar da dedilər ki, valla, elə biz də bağışlayırıq. Nəsə onlar mənim bağışlayası oldu, mən də onların bağışlayası oldum. Belə çox şül şəraitində polis vətəndaş qarşı durması olmadı. Sonra da sizi hamımızı ora dəvət elədilər ki, orada hamısını desinlər ki, bax, əvvəl Zeynalı belə üzr istəyirdi. Amma üzr istəmə olayı belə olur. Yəni ki, bu problemlərin üstündəyik. Mən başqa bir şey deməmişəm, heç kim təhqir eləməmişəm. Yollu gündə bağlamaq olmaz, hər saat bağlamaq olmaz, insanların əsəbindən bu qədər oynamaq olmaz. Ümid edirəm ki, bir yol məhbusu olacaqdı aramızda. Yol və tıxac məhbusu da olmadı. Hamıza təşəkkür edirəm, sizi gördüm. Ürəyim dağa döndü. Dostların hamısına təşəkkür edirəm. Arxamca gələnlərə, müstəqil medianın şərəfini qoruyanlara, vətəndaş cəmiyyətinin üzvlərinə. Mən sizin hamınızdan fəxr edirəm. Çalışacağım, həmişə sizin etimadınızı doğruldum. Sizlə bir yerdə davam edəyək və bu ölkəmizin problemlərini həll edəyək. Məhkəmədə bu gün iştirak elədik. Ümumiyyətlə, əvvəl Zeynalın tutulmasını biz qanunsuz hesab edirik. Apellyasiya şikayəti verməyi planlaşdırırıq. Eyni zamanda bizə məlum olub ki, əvvəl Zeynalın içində şahid kimi çıxan şəxslər 4-cü bölmənin başqa işlərində bir qayda olaraq şahid tanışardı kimi iştirak edilən şəxslər. Bunların hamısını apellyasiya şikayətində göstərəcəyik.